Sahibkarlar vergi orqanları ilə mübahisələrin həllində hansı məqamlara diqqət etməlidir? 1. Vergi orqanı vergilərin ölkə qanunvericiliyinə uyğun hesablanmasını təmin etməyə borcludur. 2. Vergi orqanı tərəfindən hesablanmış vergilərə, faizlərə və tətbiq edilmiş maliyyə sanksiyalarına dair vergi ödəyicisinə ətraflı izah və dolğun məlumat verməlidir. 3. Sahibkar yaranan sualların cavabını başqa mənbələrdən də ala bilər. Azərbaycan Respublikası Vergi Məcəlləsi, 195 Çağrı Mərkəzi, Dövlət Vergi Xidmətinin rəsmi internet səhifəsi, ixtisaslaşmış ekspert və hüquqşünaslar. Nəzərə alın ki, vergi qanunvericiliyinin pozulmasında, vergi ödəyicisinin təqsirinin olmasında aradan qaldırılmaz şübhələr olduqda, onlar vergi ödəyicisinin xeyrinə şərh olunur. Unutmayın, vergi məcəlləsi ilə müəyyən edilmiş qaydada və ya məhkəmənin qanuni qüvvəyə minmiş qərarı ilə təqsiri təsdiq edilməyənədək hər bir vergi ödəyicisi vergi qanunvericiliyinin pozulmasında təqsirsiz hesab edilir.